Kurban Bey de geldi. Bu Adana'da da burada da her ikisine salam bir ilan. Hazis değil Kurban Bey sözü götürsün. Estafet sizde. Valide Hanım buna yer demiş çünkü ki de Valide Hanım'lar için sonra biz de bu bilir. Yok, estağfurullah Kurban Bey atamınız deyil. Həmişə Allah sizi sağlam eləsin. Sid ürəkdən deyirəm Allah'ın dostu. Nə tər ki o vaxt Oktay Güləliyevə demişdim ki, kaş bir orqan lazım olaydı. Mən heç kəsin sorğusuz, sualsız o orqanımı ölümünə gedərdim tək tərtər işi batmasın. Bugün de sid ürəkdən deyirəm Allah sizə gətirən heç kəsi gəlməsin. Bizim mağa gəlsin. Tək bir tərtər işi. Ama heç nə yoxdur. Yəqin pensiyamı nəzərdə tutursan, onu vermərəm. Allah şəfa versin Kurban Bey. Allah sizə şəfa versin Kurban Bey. Neçə nəfər hər bayaqdan mazən gəlibdi ki, Kurban Bey'de ciddi problem yoxdur ki. Dünən həkimdə oldum. Mədəmə nəsə sarıldı, boğazımı biraz incitdilər. Həkim dedi ki, biraz sözmək lazımdır. İcazə versəz, mən bəzi vacib məsələlər var deyim Bakı ilə bağlı. Çox xahiş edirəm. Əsəl vətənlər, dəyərli dostlar. Əvvəla mən Hacı Ramini salam deyirəm, təşəkkür edirəm. Sarı xanımsə təşəkkür edirəm. Qardaşlarımı, baba, bəpəyə, məhərəm və hamıza təşəkkür edirəm ki, efiri boş qoymadınız. Çox sağ olun, minnətdaram. Qalandar müəllimədə dəstəyə görə. Bu, Türkiyədə baş verən zəlzələ bizlər üçün çox böyük bir dərsdir. Babək əskərinin burada dedikləri havası kimi hamımıza lazımdır, qulağımıza sırıq eləməliyik. Bu, efirə baxın, görün bu adam nə danışır. Bu adam Fövqəldə Hallar Nazirliyinin vəzifəsini oxuyacaq qulağasın. Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin rəis müavini Elxan Əsadovdur. Nə deyir? Deyir ki, bugün Bakıda tikilən binalar 2000-ci ildəkindən də davamlıdır. Nəqdi yalan danışdığından bir fakt. Baxın, 2020-ci ilin 4 sentyabrda mənim evimi sökəndə özləri həmin bu idarə rəy veribdir ki, bina qəzalı vəziyyətdədir. Sökülü, əri dikiliyib, nəbi dağılır, nəsə və s. Kim yalan deyir? Ya bu adam indi yalan danışır, xalqalladır, ya da mənim evimi o vaxt sökən Nəriman Obroy İzra Hakimiyyətin başçısı Abdün Fərzəliyib, başına heçə qələt eləyib, yalan danışır. Söhbət bundan getmir, onu qoydu qırağa. Bu arada ayrıca mən veriliş hazırlayacağım, mən bu evimlə bağlı nələr baş verib. Xatırlayırsınız da, dostlar, Yasamalda bir bina, Müsala xanım, tikintisi başa çatmadan çöktü. Mən həmin binada mənzil alan bir İran vətəndaşının, bir qardaşımızın birinin nümayəndəsi olmuşam. O bina başa çatmamış çökmüşdü. Çökəndə də qonşudakı 9 mərtəbə binanda zədələmişdi. Deməli, qonşudakı bina da sağlam ikilməmişdi. İkincisi, tərtərdə insan həyatına vəhşicəsinə qıyan xanlar vəriyev kimi namərd alçaq bir adamı sizcə tikdirdiyi bina necə olar? İnsan taliyinə, dövlətin ona tapşırdığı vəzifə bu qədər laqeydcəsinə, bu qədər cinayətkarcasına qəsd və bilə-bilə yanaşan bir adam sizcə bu millət üçün sağlam inadkarmı? Xanlar Vəliyevin özünün və qardaşlarının Bakı şəhərinə tikdirdiyi bütün binalar o Heydər Əliyev adına o mədəniyyət mərkəzi ki var, mədəniyyət mərkəzindən deməli yuxarıya Nəmanov metrosan tərəf. Yolun sağ tərəfindəki 9-11-21 mərtəbə binalı var, hamısı onlarınkıdır. Mənim bir qonşumun dediyi kimi o binalar hamısı kütləvi qırığın silahıdır. Azinkorun binaları, siz bilirsiniz Azinkorun binaları nə vəziyyətdədir? 20-21 mərtəbə tikiblər. Hamısı ölüm yatağıdır. Ölüm təhlükəsi satır hamısı əzəmədəndə. Onu biləsiniz. Ümumiyyətlə, rüşvətxorluq olan yerdə, korrupsiya olan yerdə keyfiyyətli mənzil tikintisindən, bina tikintisindən danışmaq olmaz. Adam bina tikmək üçün, yer almaq üçün 1 milyon, 2 milyon rüşvət verir. O pullardan çıxartmalıdır. Ya çıxartmalıdır mənzili baha satmaqla vətəndaşdan, və ya bu Sala xanım dedi, bir mənzili 8 nəfərə, 9 nəfərə. Alimlərin evini söküblər Yasamalda. Şərif Sadı 33-də. Alimlər evsiz də, alimləri, bu millətin alimləri. Həmin binanı tikən alçaq adamlar, həm mənzilləri 5-6 adama satıblar, həm yeni satdıqları adamları satıblar problemə, həm alimlər problemdə. Soruşuram, dövlət haradadır?
normal dövlət olan yerdə, dövlət orqanları normal funksiya göstərilən yerdə belə şeylər olarmı? Türkiyədə bizlə müqayisədə xeyli irəlidədir. Bəli, orada da nöqsanları var, orada da hər yerdə olur nöqsan. Amma biz Türkiyənin müqayisə oluna bilmərik, qətiyyən. Həmin zəlzələ Bakıda olsa, Bakıda bir nəfədə xilas eləmək olmaz. Bugün şükür Allaha ki, Türkiyə zəlzələsində dünyanın birisi ən böyük fəlakətlərindən artıq biri kimi qeydə alınıbdır. O qədər xilas olunan insan var. Ölənlərə Allahdan rəhmət diləyirəm. Yaralılara acı şəfalar versin Allah Taala. Yaxınlardan Allah səbir versin. Türkiyəmizin başı sağ olsun. Amma ortada bir reallıq var. Bu böyük fəlakətin qarşısında Türkiyə deyirəm dimdik və xeyli insanı xilas edə biliblər. Bakıda belə bir hadisə olsa 7.5, demirəm 7.8, 8.9. 7 ballıq bir zəlzələ Bakını düz eləyəcək. Oradan biz bir adamı da xilas edə bilməyəcəyik. O 21 mərtəbə binalar hamısı olacaq hazır qəbir sandıq. Sadəcə betonlamaq lazım idi. Üstün ki, iyi basmasın dünyanı. Və salam, deyəcək bura qardaş qəbir sandığıdır. Niyə? Ölkədə əgər tikinti sahəsində rüşvəsi bir dənə də mərhələ yoxdursa, sən orada mənzil tikintisindən, keyfiyyətdən danışa bilməzsən. Bu bir reallıqdır. Təbii ki, Türkiyədə də indi bu dəqiqə onun məqamı deyil. Dəqiqə hamının dövlətində başqa atışıbdır, insanları xilas eləməyə, yer verə eləməyə, malicəsinə və s. Mütləq onsuz da bu zəzərədən sonra hörməti Cumhurbaşqanı dedi, Erdoğan dedi. Hamısı qiymətini verəcək. Hələ 4000 il bundan əvvəl Hammurapi qanunları var. Babilistan kralının yazdığı qanunda bir bənd var. O günlər harada yoldaşda yaymışdılar. Deyir, əgər zəlzələdən ev sahibi ölərsə, qanuna baxın, o qəbul olunmuyor. Hammurapi qanunları. Deyir, əgər zəlzələdən ev sahibi ölərsə, ustanı tapıb müdür öldürün. Ustanı, evi tikən ustanı tapır öldürün. Qanun budur. Bugünə qədər Azərbaycanda bir dənə də olsun belə qəza ilə bağlı normal istintaq aparılmayıb, normal cəza verilməyibdir. Yüzlərlə adam ölsün, xeyri yoxdur. Adamı tutup pulunu buraxacaqlar. Çünki ölkədə rüşvət var, korrupsiya var. Qanun işləmir ki. Kimdən nə tələb eləsən? Allah uzaq eləsin, Allah gerdindən versin. Yenə deyirəm, Bakı özü bilirsiniz ki, bizim də zəlzələ zonasıdır, vaxtilə Şamaxı zəlzələsi, tarixə düşən bir zəlzələdir. 100 minlərlə insan ölüb gedibdir. Tez-tez zəlzələ olur Azərbaycanda. Amma nəzər alın ki, biz hansı rejimdə yaşayırıq, hansı şərtlər daxilində tikinti işlər aparılır. Bizdə bu zəlzələ olsa, Türkiyə bizim yanımızda indiki zəlzələ toya getməli olacaq. Bula bir yana, bu barədə sonra danışarıq. Mən fürsətdən istifadə edib, millətimin qarşısında baş əyirəm. Bugünkü verilişimizdə adını görürsünüz. Təbii fəlakətlər, ümumilli faciələr və təhlükələr bizi daha da sıx birləşdirəcək. Tək biz söhbət burada tək Azərbaycan xalqından, Türkiyə-Azərbaycandan getmir. Özbəkistan, Qazaxıstan, Türkiyə deyənmadan yardımlar gedir. Bütün Türk dünyası ayaq üstədir. Bütün dünya ayaq üstədir. Söhbət tək Türklərdən getmir. Bütün Avropa ayaq üstədir. Müharibə vəziyyətində olan Rusiya, Ukrayna, əkilər Türkiyə yardım təklif edirlər, yardım edirlər. Əslində maqsad bu faizə göstərdi ki, müharibəyə də ehtiyac yoxdur, olsun da Allah lazım gələndə bizi məhdudlaşdırır. Quran-ı Kərimdə var axı. Deyim, mən sizin sayınızı bəzən xəstəliklərlə, qonşu arsı tayfaların əli ilə, yəni müharibələrlə və təbii fəlakətlərlə nizama salıram, məhdudlaşdırıram. Bu qədər böyük təbii fəlakətlər olula, biz dünyamıza əlavə müharibələr lazımdır mı? Bir baxın dostlar, mən buradan Ermənistan hakimiyyətinə, xalqım adına təşəkkümü bildirirəm, minnətdarımı bildirirəm. Bunca düşmə münasibətləri olmasından baxmayaraq, bu ağır günlərdə Ermənistan dövləti Türkiyə yardım edir. Baxmayaraq ki, bir çox ermənilər Ermənistan hakimiyyətini qınayırlar, təpki görsədirlər, təhqir edirlər. Amma hadisələr görsədir ki, belə məqamda lazım gələndə düşmənlər də bir-birinə əruzadı kömək edirlər. İnanın mənə, bu sifatıdan istifadə edib. Bəlkə də Allahın lütfüdür. Bilmiyorum, mən dünyamız üçün. Bəlkə Allahın lütfüdür ki, dünya, ailə, xalqlar özlərinə gələ, dövlətlər ağırlana çəkilər. Bu müharibələrə ehtiyac yoxdur. Qarşılıqlı kin, kudurət, düşmənçilik təbliğatına ehtiyac yoxdur. Yəqin ki, Ermənistandan
bizim de münasibetlerimiz tezliyle normallaşar. Türkiye'nin de dostlaşar. Konşuluk şəraitinde rahat yaşayarak. Bu zelzeleden götürmeli çok derslerimiz var. Mən bir daha ölenlere Allah'ta rahmet dileyirəm, yaralılara can sağlığı üzülürəm, adı şəfalar dileyirəm. Yaxınlarına da Allah səbir versin. Çok dəhşətli səhnələr bəzən görürük biz. Bugün de bizim efirdə bəzilərin sağ olsun bizim meşrulunu göstərdi. Allah bir de belə faciələr verməsin. Təşəkkür edirəm, minnətdarım çoxsa olun. Buyurun. Teşekkürler Qurban Bey. Allah razı olsun. Allah bir daha şəfa versin sizə. Valdan bugün Bakıda olub, yardım götürüb. Valdan öz təəssüratlarını bölüksün. Nə gördü, nə yaşandı, nə hiss elədi. Buyur Valdan. Bəli, axşamınız xeyir. Hər birinizi salamlayıram. Bizi dinləyən bütün dünya Azərbaycan, Türk dünyasını. Buradan salamlayıram. Kimliyinlə, milliyyətinlə, vəzifəsindən asılı olmayaraq, haqqın yanında olan hər bir kəs salamlayıram. Axşamınız xeyir olsun deyirəm. Nə yaxşı ki varsınız. Bəli, Qurban bəy həqiqətən büyük-büyük yaxşı oldu elə Qələndər müəllim də çıxdı efirə. Onun da çox böyük bizə köməkliyi dəydi. Qələndər bəy buradan çıxanda yəni zəng eləmişdik bir nəfər göndərdi. Bizi gözlətmədən belə qarşıladı və hazır vəziyyətdə olduğunu demişdik. Bizim apardığımız bu yardımların sizə deyim həmin maşından promo ilə tıra yükləndi. Bu da Qələndər müəllimin sayəsində oldu. O şaxtada, belə deyim, o çoğun, o qasırğada çox böyük köməkliyi oldum. Buradan öz təşəkkürümü bildirirəm komutanıma da. Yəni, heç adını da bilmədim Qələndər bəyə də. Ən əsası da, mən bunu deməsəm mümkün deyil. Deməli, Tovuz rayonunun düz qırıqlı kəndindən, bax, o gördüyünüz o karapqaların adın, hərçənd ki, onu təşkil edən adı yox, ümumi kənd cəmaatının, yəni Tovuz rayonunun düz qırıqlı kəndi. Çox böyük iş gördük, inanırsınız mı? Onlar, Qurban bəy, elədikləri yardımı da o qədər gözəl belə, hər şey öz qaydasında karapla qalanmışdı, üstünə də yazmışdılar nə olduğunu və ona ehtiyac yoxdur açlıq dağılmasını. Və yaxud da Bərdədən, sizə deyim İlham Aslan oğlunu, buradan da təşəkkürümü bildirirəm ailəsinə, qardaşı oğluna. Onlar da, sizə deyim ki, təm təzə bir gün belə üstünə atılmadan yorğan döşək, yastıq, elə bir ürəklə, elə bir yardım ədiyallar gətirmişdilər ki, bəli, Qurban bəy, özü kimi çox gözəl də ailəsi var, elə bir eyni ilə insan, eyni insanlar, yəni dünənləri maşında gəldilər və yaxud da təsəvvür edirsiniz mi? Qurban bəy, bunu tüm xalqa deyirəm ki, dünən gecə bir gələn bir dörd dənə olardı, yorğanımızın üzü köhnə idi, mənim qonşum dərzidir. O 5-ə qədər yatmadı ki, onun karşısı aldırmışdı. Üzü təzəsini salaq ki, bizim Türk qardaşlarımız deməsin ki, bizə köhnə mal gəlibdir. Təsəvvür edirsiniz, saat 11-də işdən çıxmış bir kadın saat 5-ə kimi yatmadı, o üzləri tikdi və mənə verdi ki, onun üzünə salım. Təsəvvür edin. Bizim xalq belədir. Nətər ki, mən biraz qısa deyəcəm, Qələndər bəy də qoşuluqdur. 2020-ci ildə vətən müharibəsində biz birləşdik. Bir yumruq kimi Türkiyə, Azərbaycan və xalq olaraq, dövlət olaraq birləşmişdik. Eyni ilə ondan sonra, Qurban bəy, bunu deməsək kimsə haqqınıza girmiş olar, Azər Fridum ailəsi olaraq, tərtər faciəsində, hələ dövlət yanımızda olmaya, tərtər faciəsində, mən bunu loru dilərim, hayladınız, küylədiniz deyirəndə, hayladınız damatı, milləti çağırdınız bizə dəstəyə. Bizim tərtər faciəsi o vəziyyətdə idik ki, biz son əldə bunu həmişə deyirəm, bunu danan haramzada ola bilər. Biz hətta belə başımız da batağına batmışdı son əlimizdə, bəlkə də barmaqlarımız görən bir vəziyyətdə. Siz biz Azər Fridum ailəsini harayladınız, bir millət olaraq, xalq olaraq həm maddi, həm mənəvi bizə dəstək oldunuz. Bugünləri tərtər işinə, tərtər zərər çəkmişləri, istəyir öldürənlərin, istəyir tərdə çıxanların kiminlə asıl olmayaq, istəyir zərər çəkənlər olsun. Bu Azər Fridum ailəsinə ömrü boyu mənəvicən borçludur. Yəni onlar siz deyə bilərsiniz ki, bizim biz Azərbaycançılıq bir dövlətçilik, bir xalq olaraq borcumuzdur. Amma bunu sizdən də qabaq o 3 il, 4 il çöllərdə o deyirdi, məliyirdim, həqiqətən məliyir. Həqiqətən. O da xalq var idi. Niyə o xalq qardaş-qardaşa dəstək olmurdu? Amma sizin bu Azər Fridum ailəsindən sonra hər kəs artıq özünə qayıdır. İndi də, biraz qısa deyəcəm, onu daha çox danışaram. İndi də Türkiyə faciəsi. Həqiqətən bu zəlzələ milləti təzədən elə birləşdirdik. Bu milləti, demirəm, bir faciə üzərində bu, üzr istəyirəm,
Allah eləyərdi, bu heç olmazdı. Bu çox bir ağır bir faciədir. Amma yenə də bu haqları indi tək özümüz yox, bütün sanki dünyanın insanlıq elə bil ki, burada insanlıq bir faciəsi yaşanır. Hər bir kəs bu insanlıq faciəsini insan olaraq, kiminlə asılı olmayaraq, milliyyətindən asılı olmayaraq bu insanlıq faciəsinə qıraqdan baxa bilmir. Hər kəs istəyir ki, bir yardımını. Bugünləri orada Qurban bəy, Vüsalə xanım gördü. Elə Vüsalə xanımı da bir qıta da olsa deyəcəm, həmişə belə olubdu. Amma bugünkü o marozda, o qasırğada, o cəsarət, o bacarıqlı tək-tək insanlarda, onun biri də Vüsalə xanımdır. Həqiqətən. Bir danamızdır, bir danamız. Mən bunu dəfələrlə görmüşəm, Qurban bəy, dəfələrlə. Təsəvvür eləyirsiniz, bizim 19 balamız çıxan günü biz Nasir Əliyevgildə idik. Orada uşaqlar, böyüklər bir-birinə qarışıb, ailəm qarışıb. Vüsalə dedi, mən çəkiliş eləməliyəm. Ay qız, burada nə cür çəkiliş ola bilər? Uşaqların səsindən bəlkə bir onun üçün uşaq var idi. Qapını bizi Nasir qardaşla mənə söylədi. Qapını bağladı, evyəsini çıxartdı. Sakit durun dəfələrlə. Mən bu şeyi xalqı sevindirməliyəm. Mən bunu millətə çatdırmalıyam. Yəni öz bacarığı ilə, cəsarəti ilə. Bütün hər biz qoçaq deyirik ordudə. Amma bu qoçaqlığın altında çox şeylər yatır. Sağ olsun. Həqiqətən bu gün də eyni qaydada gəldi, özünü çatdırdı yenə də. Bizə var olsun, bu tərtiniz dərəkləymişlərinə də onun da əməyi çox olub. Ümumiyyətlə sadalamaq istəmirəm. Sadəcə sözü bilirəm, çox deyəcəkləri var Qələndər müəllimin, var olsun. Həqiqətən qürur duydum bu gün Qələndər müəllimlə. Asanlıqla təsəvvür edin, səhər elə bir saat 12-də buradan çıxdıq. Bu gün mən evdəyəm, bu Qələndər bəyin hesabınadır, Qələndər müəllimin hesabınadır. Çox sağ olsun, bizi qarşılayan qardaşımız da sağ olsun. Hər biri, Türkiyəmiz. Bəs necə olmalıdır, Qələndər müəllim prezident olmağa hazırlaşan bir partiya sədridir. O da bazar mı, kim bacaracaq bu işləri? Eləməlidir, eləməli deyiləm ki, o prezident olmaq istəyir, mən yox. Ona görə də vəzifəsini icra eləyibdir, təşəkkür edirəm, minnətdaram. İcazə versəz, bəzi materiallar var, onu verim, sonra Qələndər bəyə söz verək, olarmı? Buyur, buyur.